Yola saldığımız ildə Azərbaycan idmançıları mötəbər beynəlxalq turnirlərdə 837 medal qazanıblar. Bu medallardan 297-si qızıl, 250-si gümüş, 290-ı isə bürüncdür. Bu sözləri Gənclər və İdman Naziri Azad Rəhimov 2016-cı ilin idman yekunları ilə əlaqədar dekabrın 27-sində keçirilən mətbuat konfransında deyib. Nazir qeyd edib ki, il ərzində Azərbaycanda gənclər sahəsi üzrə 120 yerli, 30 beynəlxalq tədbir təşkil olunub. Həmçinin 228 gənc xarici ölkələrə rezam olunub. 790 nəfər isə Azərbaycanda qəbul edilib. Ölkəmizdə gənclər evlərinin sayı artıq 39-a çatıb. Azərbaycanda gənclərin inkişafı, onların ideya və layihələrinin gerçəkləşdirilməsi, asudə vaxtlarının səmərəli təşkili üçün hər cür şərait yaradılıb. Azad Rəhimov gələn il təşkil olunacaq 4-cü İslam Həmrəliyi oyunlarına hazırlıq işlərinin plana uyğun getdiyini diqqətə çatdırıb. Bildirib ki, yarışın təşkilində əsasən yerli mütəxəssislərin əməyindən istifadə olunur. Oyunların möhtəşəm açılış və bağlanış mərasimləri Bakı Olimpiya stadionunda keçiriləcək. Gələn ilin əvvəlində Azərbaycanda anti-doping agentliyinin fəaliyyətə başlayacağını diqqətə çatdıran nazir, qurumun tərkibində 3 komissiyanın fəaliyyət göstərəcəyini vurğulayıb. Sonda jurnalistlərin sualları cavablandırılıb. Xanım Nağıyeva, Vüsal Vidadoğlu, Elmin Laçınov, Azərtac.